Uşaqlar, indi mən sizə dediyim hərəkətləri bir yerdə eləyirik. Yaxşı? Əllər yanda. Əllər yanda. Aha. İndi ayağımızın birini qaldırırıq. Sağ ayağı qaldırın, sağ ayağı. Ay, sağ ol. İndi dairə çəkin. Ayağınızla dairə çəkin. Bax, belə fırladın. Fırladın. Ay, sağ ol. Ay, sağ ol. Bir, iki, üç, dört. İndi sol ayağınızı, sol ayağınızı. O bir tanesi kaldırın, sol ayağınızı daire çekin. Bir, iki, üç, dört. Aferin, aferin. Şimdi ayağınızı yere koyun. Geçin ikinci adı, ikinci idmanımıza. Uşaqlar, indi ellerinizi kaldırırsınız, sağ ayağınızı karnınıza kimi kaldırırsınız, əsgər kimi koysunuz yere. Bak belə. Baxın. Bax belə. Ay, sağ ol. Bir, iki. Bir, iki. Üç, indi sol ayağınızı. Dört. Üç, dört. Bir, iki. Üç, dört. Aferin. Uşaqlar, indi keçirin üçüncü idmanımıza. Aha. İndi əyləşə bilərsiniz uşaqlar. Əyləşə bilərsiniz. Əyləşin. Əllərinizi gətirin qabağa, əllərinizi. Əllərinizi görüm, əllərinizi. Əllərinizi görüm, əllərinizi. Aha. O birisi Zahid hanı Zahid. Bu görə Zahid hardadır? Əlini, bax, əlinə bax, bir-birinə keçir, dairə düzəl. Bax, belə. Əlini, bax, əlinə bax, keçir bir-birinin içinə. Bir-birinin içinə keçir, bax. Bax, belə, bax. Ay, sağ ol. İndi bir-bir, sonra əlini çıxar. Belə elə. Belə elə. Ay, sağ ol. İndi ikinci barmağınla. Aha, salam, hoş geldiniz. Biz idman eləyirik. Məni izləyin, mən nə edirəm, siz de onu eləyin. Yaxşı? Əlinizi bir-birinizə keçirin. Əlinizi bir-birinizə keçirin. Bax, belə, dairə. Aha, indi bıraxın. Ay, sağ ol. İndi ikinci parmağınızı. İkinci parmağınızı keçirin. Əlinizi halqa düzəldin bir-birinə. Ay, sağ ol, aferin. Sən də düzəld, ağıllı bala. Hə, düzəlt görüm. Hə, aferin. İndi keçirin, buraxın. Aha, buraxın. Açın. Ay, sağ ol. İndi üçüncü barmaq. İkinci barmaq. İkinci barmaq. Aha, keçirin. Ay, sağ ol. İndi yenə buraxın. Bir, iki, üç, dört. İndi axırıncı barmaq. Bir, iki, bir, iki, keçirin. Aha, indi yenə buraxın. Üç, dört. Aferin. Alqışlar, uşaqlar, alqışlar. Yeni gələn bala, gəl sənlə tanış olaq. De görüm, sənin adın nədir? Qızımız. Əsmət Abbasova. Adın nədir, adın? Əsmət Abbasova. Əsmət? Əsnat. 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 Bəli. Düz dedim. Aha, Əsnat. Əsnat. Kompüterden girdik yine. İnternetimiz istemişti. Hə, yaxşı. Sizin onu kabul edirdiniz. Dekan. Hə, kabul edirdiniz. İdman eləyə bilmədiniz siz? Yox, internet getdi. Burada biraz biz Gəncədən qoşulmuruq deyə. Hə, eybi yox. Əsnat. Aha. Uşaqlar, yorulmadınız. Hey.
Yaxşısınız. Davam eləyək məşğələmizə. Bəli. Aha, davam eləyək. Uşaqlar, biz bugün sizlə təmizlik haqda danışacaq. Öz bədənimiz haqda danışacaq. Biz necə etməliyik ki, biz sağlam olaq, təmiz olaq. Bu haqda danışacaq. Deyin görüm, təmiz olmaq üçün nə etmək lazımdır? Əllərimizi yumaq lazımdır. Aha, əllərimizi yumaq lazımdır. Başqa nə etmək lazımdır? Əllərimizi yumaq lazımdır. Düzdür, əsnad. Başqa nə etmək lazımdır? Üzümüzü təmizləmək lazımdır. Aha, sonra? Sonra Zahid, sən nə deyə bilərsən? Yaqub, sən nə deyə bilərsən? Mən çimmək. Afərin, düz dedin. Yaqub, çimmək lazımdır. Aha, hər gün səhər duranda biz nə edirik? Əzimizi yürək. Əlimizi yuyuruq. Başqa dişlərimizi fırçalayırıq. Bəli, dişlərimizi fırçalayırıq. Aha, dişlərimizi fırçalayırıq. Mən həmişə dişlərimi fırçalayıram. Hə, afərin sənə. Zahidin kamerası qaranlıq görsənir. Olar mı elə yerdə durun ki, mən sizin üzünüzü görəm. Arxadan ışıq vurur, görə bilmirəm. Uşaqlar. O birisi də söndü. Deməli, təmiz olmaq üçün nə etmək lazımdır? Vaxtında çimmək lazımdır. Vaxtında dişlərimizi hər gün fırçalamaq. Dişlərimizi fırçalamaq lazımdır. Ay, sağ ol. Dişlərimizi fırçalamaq. Sonra saçlarımızı? Daramaq lazımdır. Afərin, ağıllı balalar. Saçlarımızı daramaq lazımdır. Sonra nə etmək lazımdır? Dırnaqlarımızı tutmaq lazımdır. Bəli, düzdür. Dırnaq kim dedi onu? Abbasova Əsnad. Afərin Əsnad, düzdür. Dırnaqlarımızı vaxtında tutmaq lazımdır. Afərin. Biz sağlam olmalıyıq ki, mikroplar, viruslar bizdən uzaq olsun. Düzdür mü uşaqlar? Bəli. Uşaqlar, mən indi sizə tapmacalar deyəcəm. Hər birinizə bir tapmaca verəcəm. Adınızı çəkəcəm, sualı verəcəm. O birisilər cavab verməsin. Əgər cavabı tapmasa, o birisilərdən soruşacağım. Yaxşı? Bəli. Yox, sən qulaqsın. Aha, başlayaq. Birinci sualımı verirəm Zahidə. Zahid, eşidirsən məni? Aha, diqqətlə qulaq as. Məni əlinə tökərsən, sonra saçına çəkərsən. Köpüklərimlə saçlarını yaxşıca təmizləyərəm. De görüm, bu nədir? Şampun. Afərin, şampun. Sən yanda şampun var? Şampun. Mənə göstər görüm cavabını. Şampun, bəli, düzdür. Zahid öz cavabını tapdı. Cavab şampundur. Keçirik indi Yaqub balıya. Yaqub bala, indi sualımı sənə verirəm. Duş qəbul etdikdən sonra islah qalma. Mənimlə qurulanmağı unutma. O nədir? Nədir o? Adı de görüm. Dəsma. Al, məhraba, düzdür, afərin sənə. Sən də öz sualın cavabını tapdın. Afərin. İndi keçirik əsnad balıya. Aha. Vın deyərək işləyirəm, nəm saçları qurulayıram. Nədir o? Fen. Afərin, fen var yanında. Yanında fen var. Göstər. Fen. Saçımızı çiməndən sonra yaş qalmasın deyə. Ay, sağ ol. Zahid bala göstərdi fenini. Saçımızı qurulayırıq. Düzdür. Afərin, əsna. Düzdür. Bax, bu da fendi. Sən də öz tapmacanı tapdın. Hər birinizi təbrik edirəm. Ev yoxda göstərdi. Aha, uşaqlar, sizə bir dənə də sual verəcəm. Bu suala hamınızdan soruşuram. Yaxşı, bir dənə də sual verirəm sizə. Su ilə qarışınca
sevinclə köpüklənirəm. Kirləri bədəndən uzaqlaşdırıram. Şampun. Nədir bu? Şampun. Şampun. Sabun. Sən nə deyirsən Zahir? Sabun. Ay, sağ ol. Sabunlarınızı göstərin. Sabunlarınızı göstərin. Afərin. Afərin. Ana. Zahir kuklalarınızı yetiştirdik. Afərin. Bax, bu da maye sabundu, Yaqubun sabunu. Aferin. Siz suallarımızın cevabını hamınız tapdınız. İndi biz ne almalıyıq? Ürək kazandıq. Hamınız ürək kazandınız. İndi mən sizin ürəklərinizi çəkəcəm, siz de baxasınız. Aha, baxın. Gördünüz? Gördüm mən. Hələ öz ürəyini görür. Oxuya bilirsiniz öz adınızı. Mən bilirəm. Bəli. Uşaqlar, əgər biz təmiz olmasaq, özümüzə fikir verməsək, əllərimizi yumasaq, çimməsək, onda nə baş verər? Koronavirus bizi tutar. Oy, koronavirus, başqa viruslar, mikroplar, hamısı gələr bizim üstümüzə hücum eləyər. Düzdürmü uşaqlar? Ama həm də uşaqlar, koronavirus düzəltmək istəyirsiniz? Uşaqlar, koronavirus düzəltmək istəyirsiniz? Hə. Aha, indi mən sizə bir şəkil göstərəcəm. Plastilindən və çöplərdən koronavirus düzəldəcəksiniz. Mən sizə vaxt verəcəm. Həmin vaxt ərzində siz koronavirusu düzəldin. Mən sizə bir dənə uşaqların düzəltdiyi bir dənəsini nümunə kimi göstərəcəm. Siz ona baxın, özünüz necə istəyirsiniz düzəldin. O sadəcə nümunədir. Siz istədiyiniz rəng plastilin götürə bilərsiniz, istədiyiniz formada da düzəldə bilərsiniz. Mən sizə nümunəni indi göstərəcəm, baxın. Bəli. Hər şey bəli deyir. Gözləyin uşaqlar. Bir dəqiqə mən indi şəkili sizlə paylaşım. Gözləyin. Sizdə qoy fikir formalaşsın ki, koronavirusu necə çəkə bilərik? Mən çəkə bilmirəm. Çəkməyəsiz, düzəldəsiz. Uşaqlar, mən sizə göstərəcəm, siz düzəldəsiz. Mən çəkə bilirəm. Düzəldə də bilirəm. Uşaqlar, görürsünüz. Mən də çəkmək istəyirəm. Çöpdürəm. Bəli. Aha, indi uşaqlar, başladıq. Vaxtımız gedir. Başlayın düzəltməyə. Görək, kim tez düzəldəcək? Mən tez düzəldə bilirəm. Baxaq görək, baxaq görək, yarış başlasın. Baxaq görək, kim tez düzəldəcək? Uşaqlar, hansı rəng istəsəz düzəldə bilərsiniz? Siz qırmızı, siz yaşıl, siz sarı. Hansı rəng istəsəz düzəldə bilərsiniz? Bu uşaq bu rəng düzəldir. İndi görək, siz nə rəng düzəldəsiniz? Qoy, mən sizə bir mahnı da qoyum, siz... Rahat, güzel. Hazır olanda el kaldırın, mənə deyin ki düzeltdim. Yaxşı uşaqlar. Yaxşı. Mən edirəm. Telefon düşdü. Onu edəcək. Ana aşırı. Aha, necə gedir? Düzəldə bilirsiniz, ağıllı balalar. Mənə. Hə, düzəldin, tez düzəldin, görə kim birinci düzəldəcək? Kim birinci düzəlsə, onun ürəyi laf böyük ürək olacaq. Eləmə, tərpətmə. Əlində elə. Hə, yaxşıdır. Bizim yanımızda bir dənə də bala var, onun da 5 yaşı var, Mustafa bala. O da burada düzəldir. Görə indi hansınız tez düzəldəsiniz? Mən düzəltdim. Kimdir düzəltdim deyən? Abbas və Əsnad. Əsnad, göstər baxım, Əsnad. Göstər baxım. Əla, nə gözəl düzəltdin, Əsnad. Əla, əla, gördüm. Aha, Əsnadın ürəyini qoyaq.
Ona kimi de obisi uşaqlar da düzeldin de mənə xəbər eləsin. Mən düzeltmişim. Sən kim oldun? Yaqub? Hə. Baxım Yaqub, baxım. Aa, ne güzel. Əla, əla. Kim qaldı? Qaldı Zahid bala. Zahid bala hazır olanda dinə. Bəs çox önəmlidir. Zahid de kaldı bölümdeki. Yanında kimdi Zahid? Cavid. Cavid? Onda koy Cavid. Cavid'in de adını yazıq. O da bizde bir yerde oynasın. O Cavid'in de adını yazdım mı? Koy ben Cavid'in de adını yazdım. Cavid de iştirak eləsin. Cavid. Yazdım. Cavid'e de bir tane balaca ürək koyaq. Aha. Bak Asna. Sən ürəyini koymuşam. Yekə ürək. İndi Yaqub balanda ürəyini koyaq. Bu da Yaqub balamızın ürəyi. Cavid ilə Zahid de hazır olanda mənə xəbər eləsin. Alınır Cavid, alınır Zahid. Hə, görürəm, düzəldisiniz. Nə qəşəng. Cavid deyəsən hazırdır artıq. Əla, əla, təbrik eləyirəm. Hamınızı təbrik eləyirəm. Zahid, sənki də hazırdır. Gözdəm mənim o yumru şeylər zətin canda bilmiyorum. Bunu da göstər. Dağını aşım otur, düzəldər yatan. Çöplərə keçir. Çöp. Afərin. Əla, nə gözəl. Siz kameranı elə qoyun ki, qoy ikisi də düşsün uşaqları. İkisini də mən yaxşı görüm. Aha, əladır, əla. Uşaqlar, indi hamınız mənə göstərin özünüz düzəltdiklərinizi. Mən baxım bir-bir yenə də. Yaqub göstər görüm, Yaqub göstər. Aha, bu Yaqubun koronavirusu. Soram, Cavidlə Zahid, əla. Aha, bu sizin. Sonra Əsnad hara getdin, Əsnad? Əsnad. Aha, uşaqlar, davam eləyək. Boy, sizin də ürəklərinizi qoyun. Bir ürək Zahidin, bir ürək Cavidin. Aha, baxaq ürəklərimizə baxaq. Görürsünüz, uşaqlar, görürsünüz. Təbrik eləyirəm sizi. İndi sizi alqışlayaq, hamınızı alqışlayaq. Özünüzü alqışlayın, görüm. Afərin, afərin, mənim ağıllı balalarım. Uşaqlar, mən sizə sual verəcəm. Sizin sualımın cavabını. Deyin görüm çənəmiz haradır? Çənəmiz haradır? Çənəmizi göstərin. Aha. Çox kolaydır. Çənəmiz düzdür. Sonra dirsəyimiz haradır? Dirsəyimiz. Dirsək. Aha, Yaqub düz göstərdi. Aha, dirsək. Dişdir axı o, diş. Sonra. Ay, dişdir. Alnımız haradı, alnımız. Alnımız haradı. Aha, alnımız. Düzdü Yaqub, düzdü Zahid, düzdü Cavid. Alnımızdı. Aha. Sonra. Ana. Yazamıyorum. Uşaqlar, dırnaqlarımız var, dırnaqlarımız. Məndə var. Dırnaqlarını vaxtında kəsirsiniz. Uzanmayıb dırnaqlarımız. Mənki uzanıb. Dərsdən sonra, məşğərdən sonra nə edəcəksən? Kəsəcəyik. Kəsəcəksən. Biz nə dedik? Dedik ki, təmiz olmaq üçün nə etməliyik? Vaxtında dırnağımızı kəsməliyik.
Vaxtında saçımızı təmiz saxlamalıyıq, çimməliyik, əllərimizi yumalıyıq. Düzdür uşaqlar? Düzdür. Uşaqlar, indi gəlin sizlə. Uşaqlar, gəlin indi sizlə bir maraqlı təcrübə aparaq. Hazırsınız? Mən hazıram. Yanınızda bir dənə sabunlu suyu qoyun, bir dənə də ləyəni qoyun. Aha, indi mən sizə öyrədəcəm nə etmək lazımdır. Aha. Wow. Göstərin görün mənə, mənə göstərin görün. Onu elə edin ki, tamamilə keçirin, orada boşluq qalmasın. Bax, belə keçirin, bax, belə. Bu hissədə boşluq qalmasın. Hə, tam keçirin, tam. Ay, sağ ol, hə, tam keçirin. Hə. Hə, hamı özünkünü keçirsin, mənə göstərsin, görün. Göstərin, görüm uşaqlar. Bəndə yoxdur. Bəndə yoxdur. Səvincə yoxdur. Ebi yoxdur. O da soram eləyər. Heç nə olmaz. Baxım, görüm, tam keçirdin. Göstər, görüm Zahid. Zahid, göstər özünkünü. Ay, sağ ol. Uşaqlar, indi yanınızda sabunlu su var. Sabunlu su. Sabunlu su var ya. Hə, bax, bunu götürün. Sabunlu suyun içine yaxşı-yaxşı batırın. Fırladın, yaxşı-yaxşı batırın. Yaxşı-yaxşı batırın. Baxın, bax, görürsünüz, mən neynədim. Sabunlu suya yaxşı-yaxşı batırdınız. Mən neynədim. Hə. Qabınız yandadır, qabınız. Mənki yanındadır. Aha, uşaqlar, indi bax, bunu qoysunuz qabın içinə. Ya, əlinizdə tutursunuz qabın içində. Ağzınızla buradan başlayırsınız şar fırın kimi fürməyə. Aha, nə baş verdi uşaqlar? Nə oldu? Nə gördün? Köpüklər çıxdı, baxın bura. Sizdə də belə köpüklər çıxdı. Yaxşı batırın sabunlu suya. Aferin, alındı. Göstərin, görün. Nə gözəl, nə gözəl. Xoşunuza gəldi, uşaqlar. Əla. Bu da bizimkidir, baxın. Əla. Əla, siz hər biriniz öz tapşırığınızı gözəl yerinə yetirdiniz. Təbrik edirəm sizi. Gid oyan. Gid, gid oyan. Arda. Arda. Niyə ki? Arda da keçirik başqa məşğələyə. Yox, mən burada tutmaq. Uşaqlar, xoşunuza gəldi köpüklər. Mənki hə. Necədir? Qəşəkdir? Hə. Hə. Baxın, biz həmişə təmiz olmaq üçün sabundan belə istifadə edirik. Köpükləndiririk, sonra da bədənimizi yuyuruq. Ondan sonra da təmiz oluruq. Mikroblar da bizdən uzaq durur. Yaxın gələ bilmir mikroblar bizə. Əla, əla. Uşaqlar, növbəti sualımıza keçək. Bəli. Aha, keçək növbəti sualımıza. Görürsünüz uşaqlar şəkli. Mən görürəm. Nə görsün şəkildə?
Ağzından ağız burnu görürüm. Ağız, burun, el, saç. Yukarıda ne görürsünüz uşaqlar? Yukarıda. Bir de dırnak tutan. Aha, dırnak tutan. Sonra dəsmal. Daraq. Bir de diş şotkusu ve diş pastası. Uşaqlar, indi mən sizə bir-bir sual vereceğim. Birinci sualımı verirəm Zahidlə Cavidə. Növbə ilə birinci Zahid cavab verəcək, sonra Cavid cavab verəcək. Aha, başlayaq. Zahid, mənə de görüm. Bax, bu dırnaq tutan var, bir. Onunla biz nə edirik? Dırnağımızı tuturuq. Aferin, ağıllı bala. İkinci, Cavid, mənə cavab ver görüm. Dəsmalla biz nə edirik? Bilirəm, dəsmalla. Cavid, dəsmalla nə edirik? Burnumuzu silirik. Aferin ağıllı bala. İndi növbə Yaqubundur. Yaqub mənə də görün biz daraqla nəyinə edirik? Saçımızı darayırıq. Aferin saçımızı darayırıq. Bəs uşaqlar hamınız bir yerdə deyin. Diş pastasıyla, diş şotkusuyla nə edirik? Dişimizi fırçalayırıq. Aferin, dişimizi fırçalayırıq. Hər gün iki dəfə, səhər, bir də axşam. Nə etmək lazımdır? Dişimizi fırçalamaq lazımdır. Uşaqlar, gəlin bir yerdə mahnı oxuyaq. Oxumaq istəyirsiniz? Mahnı oxumaq istəyirsiniz uşaqlar? Yo, mən yox istəmirəm. Mən də. Oxuyaq. Mən istəyirəm. Hə, mən sizə öyrədəcəm. Mən sözlərini sizə deyəcəm. Sonra da siz təkrar eləyəsiniz. Yaxşı. Birinci başlayırıq. Başlayırıq. Zahid baladan. Mən istəmirəm. Niyə Zahid? Öyrədəcəm mən sənə. Eləcə sözlərini deyərsən. Yaxşı. Olar elə. Zahid bilmir mahnı. Zahid, sənə deyirəm, Zahid, mən sənə deyəcəm, sən də təkrar eləyəsin. Yaxşı? Yaxşı. Aha, danışdıq. Əllərinizi göstərin. Əllərinizi göstərin, ay sağ ol. Əllərim, əllərim. Deyin görüm, əllərim, əllərim. Əllərim. Sizinlə nələr edirəm? Sizinlə nələr edirəm? Sizinlə nələr edirəm? Ay, sağ ol. Əllərim, əllərim. Yenə deyin. Əllərim, əllərim. Söyləyin görün mənə. Söyləyin görün mənə. Ay, sağ ol. Nə edim sizin üçün? Nə edim sizin üçün? Ay, sağ ol. Nə edim sizin üçün? İndi əllər bizə cavab verir. Uşaqlar, əllərin dilindən danışırıq indi. Əllər deyir bunu bizə. Biz də əllərin dilindən deyəcəyik. Biz kiri xoşlamırıq. Biz kiri xoşlamırıq. Aferin. Sabun ilə yuyulmaq. Sabun ilə yuyulmaq. Aha. Qurulanmaq istəyirik. Qurulanmaq istəyirik. Ay, sağ ol. Sonra, dırnaqlarım uzansa. Uzansa. Arasına kir dolar. Arasına kir dolar. Qoyma, onlar uzansın. Qoyma, onlar uzansın. Ay, sağ ol. Onlar uzansın. Boş durmaq istəmirəm. Boş durmaq istəmirəm. Boş durmaq istəmirəm. Aha. Görsün, nə gözəl deyirsiniz hamınız. Bizi boş qalmağa qoyma. Bizi boş qalmağa qoyma. Bizi boş qalmağa qoyma. Mütləq bir işdən yapış. Yapış nədir?
Lek bir işten yapış. Ay sağ ol. Çalış, hemşe çalış. Çalış, hemşe çalış. İnsanlar seni sevsin. İnsanlar seni sevsin. Yüreğinde yer versin. Yüreğinde yer versin. Kimse dara düşerse. Kimse dara düşerse. Yardım eli uzatmak. Yardım eli uzatmak. Hoşbəxt edər bizləri. Hoşbəxt edər bizləri. Afərin. Alqışlayaq balalarımızı, alqışlayaq. Nə gözəl oxuduq. Təbrik edirəm. Bax, bu mahnını birlikdə gözəl-gözəl oxuduq. İndi mən sizin növbəti ürəklərinizi də qoyum sizə. Ana. Ay, ana. Qız ardadır. Qız yoxdur, qız getdi. Ara. Nə bilmək. Baxın, uşaqlar, ürəklərinizə baxın. Görsün. Mən görürüm. Hə, biri Zahidin, biri Cavidin, biri Yaqubun. Uşaqlar, məşğələmiz xoşunuza gəldi. Mənimki hə. Uşaqlar, mən sizi çox sevdim. Sardı. Mənim çox xoşuma gəldi sizlə bir yerdə. Sizlə bir yerdə məşğələ etmək. Sardı. Sardı ana. Uşaqlar, mən sizə bir şəkil göstərəcəm indi. Yenə bir son şəkilimizi göstərəcəm. O şəkilə də baxın. Baxın uşaqlar. Burdakı hərəkətləri siz hər gün edirsinizmi? Edirik. Çimirik vaxtında. Çiməndən sonra qulaqlarımızı təmizləyirik. Saçlarımızı darayırıq. Dişlərimizi fırçalayırıq. Dırnaqlarımızı tuturuq. Əllərimizi tez-tez yuyuruq. Uşaqlar, bugünkü məşğələmiz sona çatır. Sizi təbrik edirəm. Sizə uğurlar arzulayıram. Sizlə məşğələmiz mənim çox xoşuma gəldi. Sizə ev tapşırığı vermək istəyirəm. Uşaqlar, evdə bir kağız götürürsünüz, boş kağız. Kağızda əllərinizin şəklini çəkirsiniz. Əllərinizin. Əlinizi qoysunuz kağıza. O bir əlinizlə də onun şəklini çəkirsiniz qıraqlarından. Edə bilərsiniz? Mən edə bilərəm. Deyirsiniz qəşək-qəşək. Dırnaq yerinizi çəkirsiniz. Əllərinizin özünü də rəngləyirsiniz. O şəkilləri də mənə yolluyursunuz. Yaxşı uşaqlar. Bugünlük məşğələmiz bu qədər. Sağ olun uşaqlar, sağ olun. Sevgi ilə qalın uşaqlar. Öpürəm sizi. Sağ olun. Anlaşılır. Anlaşılır. Bilmiyorum.